COVID-19 pandemiyası bitmir. Əksinə böyüyür, ölüm və yoluxma sayı artır. Kanal 8 xəbər verir ki, bu sözləri Üs rəhbəri Tedros Adanom deyib. Üs rəhbərinin dediyi kimidir. Artıq pandemiyanın yeni dalğası ölkələri bir-bir karantini bərpa etməyə məcbur qoymaqdadır. Avropa ilə yanaşı İran da sərt karantinin yenidən tətbiq etmək barədə düşünür. İranın səhiyyə nazirliyinin mətbuat katibi Səadət Simalari vəziyyətin belə ağır olmasını karantin tədbirlərinin vaxtından əvvəl yumşaldılması ilə əlaqələndirir və qeyd edir ki, infeksiyanın yayılmasının ikinci dalğası artıq başlayıb. Pisləşməkdə olan analoji vəziyyət Azərbaycanda da müşahidə edilir. Artıq ölkədə yoluxma ilə bağlı psixoloji hədd aşılmaqdadır. İyunun 23-də 508 nəfərin virusa tutulması atılan kompleks tədbirlərin, sərt karantin rejiminin də effektiv olmadığını deməyə əsas verir. Hazırda ölkənin bütün təbəqələrini virus əhatə edib. Hətta həkimlərin özləri arasında da virusa yolxanlar var. Tibb üzrə professor Adil Qeybulla isə bildirib ki, yoluxma artmaqda davam edəcək. Onun sözlərinə görə virusun tüyən etdiyinə inanmayanlar yenə də var və məsuliyyətsiz davrananların ucbatından yoluxmalar artır. Professor qeyd edir ki, 4 günlük sərt karantin rejiminin də effekt verəcəyini gözləmir. İndiki karantin də mənasızdır. Yoluxmalar dayanmır. Hamo küçədə sərbəst gəzir. Şəhər insanlarla doludur. Qeybulların fitrincə Gürcüstanın yoluxmaların azalmasına nail olmasına səbəb məs sosial təcrübədə riayət edilməsidir. O indiki şəraitdə Azərbaycanda fövqəladə vəziyyət elan olunmasını da zəruri saymır və nəticə verəcəyini də ümid etmir. Borada, Ümumdünya Səhiyyə Təşkilatı maska ilə bağlı tövsiyələrini dəyişdirib. Yeni tövsiyələrdə deyilir ki, maskanı yalnız koronavirus simptomu və ya gizli daşıyıcısı olanların yox, hər kəsin taxması tövsiyə edilir.